Kırıkları Karabağ ve çevresini... Azerbaycan Türkiye Birge Gelişimi Gelsin Hərbi Tərbiyyatı ve Ermənistan Ordusu'nun bölmeleri üçaklı Azərbaycan ordusunun əməliyyat taktiki təlimləri davam edir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qurumdan bildirilib ki, təlimin növbəti mərhələsində ərazidə qərarın dəqiqləşdirilməsi və qoşunların qarşılıqlı fəaliyyətinin təşkili icra olunub. Azərbaycan vətəndaşları aprelin 1-dən etibarən Türkiyəyə yeni nəsil şəxsiyyət vəsiqəsi ilə səfər edə biləcək. Vizasız qalma müddəti isə 30 gündən 90 günə dək uzadılıb. Qeyd edək ki, ötən ilin dekabrın 10-da Azərbaycanla Türkiyə arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında protokol imzalanıb. Sənədə əsasən, vətəndaşlarımız sadəcə şəxsiyyət vəsiqəsi ilə qardaş ölkəyə səfər edə biləcək. Ermənistan hələ də işğaldan azad edilmiş ərazilərin mina xəritələrini Azərbaycana verməkdən imtina edir. Bunu Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. O bildirib ki, Ermənistanın bu cür davranışı beynəlxalq humanitar prinsiplərə ziddir. Stat, bu ərazilərdə mina partlaması nəticəsində 18 insan dünyasını dəyişib, 78 nəfər isə ağır xəsarət alıb. Yaxın günlərdə Ağdamda 6 nəfər minaya düşüb. Dünya Birliyi minalanmış ərazilərin xəritələrinin verilməsi üçün Ermənistana təzyiq etməlidir. Azərbaycanda COVID-19 infeksiyasına qarşı daha 14677 nəfər vaksinasiya olunub. Ümumilikdə isə indiyədək koronavirus əleyhinə 468826 nəfərə peyvənd vurulub. Səhiyyə Nazirliyindən bildirilib ki, peyvənd olunan 500 minə yaxın insanda ağırlaşma halları baş verməyib. Azərbaycanda koronavirusun Britaniya ştamı aşkarlanıb. Bu barədə Milli Hematologiya və Transfüziologiya Mərkəzinə məlumat verilib. Qurumdan bildirilib ki, SARS-CoV-2 genom analizi edilən 3 nümunədə koronavirusun Britaniya variantı aşkarlanıb. Qeyd edək ki, ölkəmizdə COVID-19 əleyhinə istifadə olunan CoronaVac vaksini yeni ştamlara qarşı da effektlidir. Bakıda koronavirusa görə daha 3 məktəb müvəqqəti bağlanıb. 39, 59 və 98 nömrəli tam orta məktəblərdə yoluxma faktları qeydə alındığı üçün hər 3 tədris müəssisəsi 2 həftə müddətinə distant təhsilə keçib. Prezident İlham Əliyevin martın 18-də imzaladığı məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncamı 625 nəfərə şamil olunub. Vətən TV-nin reporta istinadə məlumatına görə 475 məhbus cəzanın çəkilməmiş hissəsindən azad edilib, 98 nəfərin cəzasının çəkilməmiş hissəsi isə yarıya dək azaldılıb. Qalan 52 məhbusun cəzaları isə müxtəlif dərəcələrdə yüngülləşdirilib. Sabah Azərbaycanda Novruz bayramı qeyd olunacaq. Təbiət kultu ilə bağlı olan bu bayramın səməni, tonqal, boyanmış yumurta kimi bir sıra özünə xas elementləri var. Rəmzi məna daşıyan bu atributların hər biri yazın gəlişini, torpağın oyanmasını simvolizə edir. Hər il martın 10-da gecə ilə gündüzün bərabərləşdiyi gün qeyd olunan Novruz Azərbaycanın ümumxalq bayramıdır. Qeyd edək ki, Novruz 2009-cu il sentyabrın 30-da UNESCO tərəfindən qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Dağlıq Qarabağda daha geniş regional əməkdaşlıq üçün şans var. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu deyib. O bildirib ki, İran, Azərbaycan və Gürcüstanla əməkdaşlıq bölgədə sabitliyin təmin olunmasına töhfə verir. Stat, indi daha geniş regional əməkdaşlıq mümkündür. Biz buna inanır və bunun üçün çalışırıq. Son 3 ayda Türkiyədə 26 terror aktının qarşısı alınıb. Bu barədə Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu məlumat verib. O bildirib ki, bu il həyata keçirilən antiterror əməliyyatları nəticəsində 121 PKK terrorçusu zərərsizləşdirilib. Ermənistan əhalisinin sayı hər il azalır. Vətən TV-nin APA-ya istinadə məlumatına görə, bu ölkə əhalisinin sayı 1992-ci ilin əvvəlində 3.633.000, 2020-ci ilin 4-cü rübündə isə 2.967.000 nəfər olub. Ümumilikdə isə son 29 ildə Ermənistan əhalisinin sayı təxminən 700.000 nəfərə yaxın azalıb. Rəsmi London imperiya ambisiyalarından əl çəkməyib. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova deyib. O bildirib ki, Böyük Britaniya aparıcı, böyük və güclü ölkə reputasiyasını qaytarmağa çalışır. Stat, Britaniyanın imperiya ambisiyaları hələ də qalmaqdadır. Ambisiya var, lakin bunun üçün baza yoxdur. Baza isə məhv olub.
Amerika Birleşmiş Ştatları Alexey Navalny işi ilə əlaqədar Rusiya tətbiq etdiyi sanksiyaları genişləndirib. Bu barədə ABŞ Dövlət Departamenti məlumat verib. Qurumdan bildirilib ki, Rusiya silah ixracı və idxalı qadağan olunan ölkələr siyahısına daxil edilib. Sanksiya martın 18-dən qüvvəyə minib. 2 yaşlı Aminə Məmmədova Ramazan qızı qaraciyər xərçəngindən əziyyət çəkir. Hazırda Türkiyədə müalicə alan körpənin əməliyyatı üçün 70 min dollar vəsaitə ehtiyac var. Yurdumuzun xeyirxah insanlarından balaca Aminəyə dəstək olmağı xahiş edirik. Az və ya çox demədən kimin imkanı nəyə çatırsa, hamılıqla birləşib körpəni həyatda saxlaya bilərik və unutmayaq ki, Allah rizası üçün verilən sədaqənin 70-dən çox savabı var. Onu da qeyd edək ki, Aminə Qarabağ müharibəsinin qazisi Ramazan Məmmədovun qızıdır. Yardım etmək istəyənlər üçün bank hesablarını təqdim edirik.